Birinci Türk Dövlətlərinin kardioloji qurultayında iştirak edən Azərbaycan Tibb Universitetinin rektoru Professor Gəray Gərəybəyli qurultayın gələcək üçün geniş imkanlar yaradacağını deyib. Professor tədbirin çox yüksək peşəkarlıqla tərtib edilməsinə də diqqət çəkib. Səhiyyə sahəsində növbəti möhtəşəm bir tədbir keçirildi. Kardiologiya sahəsində Türk dünyasının dövlətlərinin kardioloqların, elm adamlarının, həkimlərin həm səhiyyənin müxtəlif sahələrində kardiologiya aid olan mütəxəssislərin bir ara gəlməsidir. Burada bir çox təbriklərdə səsləndi ki, ki bu tədbir yəqin ki çoxdan olmalı idi. Ancaq qismət bu günəymiş. Mən bütün təşkilatçılara ürəkdən təbrik edirəm. Çünki 3 gün davam edən, mindən artıq olan mütəxəssisləri bir araya gətirmək bu özü təşkilatlı cəhətdən çox böyük səy və güc tələb edir. Mən əminəm ki, bugünkü kongres həm kardioloqlara, həm təhsillə məşğul olan insanlara, həm də praktik həkimlərə böyük əhəmiyyətli olacaq. Bir daha hər birinizi təbrik edirəm. Açılış mərasimində həmçinin Türkiyənin ürək nəqli edən ilk qadın doktoru Professor Serap Aykut öz bilik və təcrübəsini paylaşmaq üçün yaradılan imkana görə təşkilatçılara minnətdarlığını bildirib. Bugün burada olmaqdan çox mutluyum. Nədən? Çünki çox öncələri başlaması gərəkən bu Türk Devletləri işbirliyinin aslında bugünə qədər zaman zaman yapıldı, amma devamlılığını arz etməmişdi. Bugün yeniden çok büyük işe başladığını görmek hepimizi çok heyecanlandırdı. Burada bulunan herkesin bu heyecanı hissettiğini düşünüyorum. Bu kardiyoloji ayağının bir kurultayıydı. İnşallah bundan sonra cerrahi, kalp cerrahisi ayağının kurultayında yapacağız. Ayrıca karşılıklı eğitim programlarıyla ülkeler arasında ziyaret, eğitim, alışverişi, işbirliği, program geliştirme, belki karşılıklı ameliyat ziyaretleri falan, o gibi birliktelikle birbirimize destek olup Türk dünyasını güçlendireceğiz. Amacımız bu. Bugün onun için çok mutlu bir bayram günü. Özbekistan Respublikasının Səhiyyə Nazirliyinin Respublika İxtisaslaşdırılmış Elmi Praktik Kardiologiya Mərkəzinin direktoru Professor Xurşid Fozilov ilk dəfə səfər etdiyi Azərbaycana heyran olduğunu və qurultayın əhəmiyyətli məqamlarını vurguluyub. Bu, bizim Özbekistan nümayəndə heyətinin Azərbaycanın paytaxtı Bakıya ilk səfəridir. Səfərimizin səbəbi birinci Türk dövlətlərinin kardioloji qurultayında iştirak etməkdir. Biz Bakının gözəlliyinə, həm müasir memarlıq nümunələrinə, həm də tarixi abidələrinə heyran olmuşuq. Qeyd edək ki, artıq qurultayın ilk günündən Azərbaycanın kardiologiyaya aid bütün sahələrdə həm profilaktik, həm diagnostik, həm də cərrahi müalicələrdə çox böyük nailiyyətlər əldə etdiyi göz önündədir. Bu peşəkarlıq həm yüksək texnoloji əməliyyatlara, həm də anadan gəlmə və sonradan yaranmış ürək qüsurlarının müalicəsinə aiddir. Tədbirin çox yüksək səviyyədə peşəkar təşkil olunması xüsusilə diqqətimizi çəkdi. Türkiyə, Türkmənistan, Qazaxıstan, Qırğızıstan kimi Türk dövlətlərinin kardioloji mərkəzlərinin nümayəndələri ilə tanış olmaq, fikir mübadiləsi aparmaq çox gözəldir. Tədbir çərçivəsində Özbəkistan və Azərbaycan kardiologiya mərkəzləri arasında memorandum imzalanması gözlənilir. Bu, qarşılıqlı əməkdaşlığın nəticədə bir çox maarifləndirici, elmi və praktiki məsələləri həll etməyə çox böyük töhfə verəcəyinə əminik. Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Millət Vəkili Rəşad Mahmudov Səhiyyə televiziyası ilə qurultay haqqında təəssüratlarını bölüşüb. Əlbəttə ki, bugünkü tədbir hər mənada əlamətdardır. Həm elmi cəhətdən kardiologiyanın son illərdə qazanmış olduğu uğurların müzakirəsi üçün böyük bir platformadır. Amma bunun ən əsas tərəfi isə Türk dünyasını birləşdirən, onların elm xadimlərini birləşdirən bir tədbir olması ilə yadda qalan olacaq. Həm də bu qurultayın ilkinin kardioloqiya sahəsində birinci Türk dünyası qurultayının Bakıda keçirilməsi də bizim üçün həqiqətən qürur vericidir. Bu həm də cənab prezidentin prezident seçkilərindən sonra Milli Məclisdə çıxışı zamanı bizim bir ailəmiz var, o da Türk dünyasıdır vermiş olduğu yanaşmaya, devizə əslində səhiyyətçilərinin vermiş olduğu bir töhfədir. Mən düşünürəm ki, tibbin bütün sahələrində, ümumiyyətlə həyatımızın bütün sahələrində Türk dünyası, ailəmiz olan Türk dünyasının bütün ölkələri ilə əməkdaşlığımız daha da sıxlaşacaq
və bununla birlikdə biz daha güclü Türk dünyası naminə şüarı altında birləşmiş olacağıq. Xatırladaq ki, 1-ci Türk dövlətlərinin kardioloji qurultayı 19-21 aprel tarixlərində Bakıda baş tutub.